Baxdınız dadına. Özüm bişirmişəm. Necədir? Çox sağ ol, çox dadlıdır. Nuş olsun. Bizim qız da arada bişirir. Amma belə dadlı çıxmır. Doğrudan heç eyb yoxdur. Qoy gəlsin. Bacısı ona öyrədər. Elə bir yerdə bişirərik. Ay Sil, səndəki uşaqlar bu evdə qalmayacaqlar ki. Ya yox, onların başqa evləri olacaq. Tahir elə həmişə deyir də, mən tək yaşamaq istəyirəm, ayrı yaşamaq istəyirəm. Aha, bilirsiniz, biz də ayrı yaşamaq istəyirdik, amma mama qoymadı. Qızım, nə vaxt qoymadım? Dedim ki, sən tək evdə sıxılacaqsan, ona görə gəl bizlə yaşa da. Amma mənim gəlinim iş adamıdır, evdə oturmayacaq ki. İşə gedəcək, gələcək. İndiki qızlar evdə oturmaq istəmirlər ki. Deyirlər, öz ayağımız üstə özümüz durmalıyıq. Biz də işləyirdik, amma belə bəzəyib düzəyə bilmirdik. Elədir. Deyirəm, Almaz, siz çox yaxşı elədiniz, o qızı bura gətirdiniz, sahib çıxdınız. Baxmadan nəvənizdir. Əlbəttə. Mən eşidən kimi dedim ki, qız gəlib burada yaşamalıdır. Biz o adamlardan deyilik ki, nəvəmiz elə ortalıqda qoyaq. İndi Turaldı da cavanlıq eləyib, bir səhv eləyib. Biz də gərək böyük kimi onun səhvini düzəldək. Düzdür, Abdullah işləndə birinci, çox pərt olmuşdu qızı bura gələndə. Amma sonra biləndə ki, siz sahib çıxdınız, çox sevindi. Ona görə dedi ki, o adamlar ki, o qıza sahib çıxdılar, onlara qız əmanət eləmək olar. Lap yaxşı. Bilirsən, indi zəmanə çox pisdir. Çox, çox. Çətindir, adamlara inanmaq olmur. Misal sizdən bizdən uzaq, nə bilim, bir iş görəndə görə yüz ölçüb bir biçəsən. Hiç. Qız hardadır indi? Qız yatıb da. Hamiləliyi biraz çətin keçirdir. Ona görə elə yeməkdən yeməyə gəlib düşür. İndi harda olsa birazdan düşər. Ailəsi ilə yəqin tanış olmuşsunuz da, yəqin. Ailəsi ilə, hə. Əlbəttə, ailəsi, indi ailəsi deyəndə ki, atası yoxdur. Bir də anası var. Böyle sadə, normal. Peki olsun. Qızım, dur çayları biraz təzələ. Yox, içirəm hələ. Yox. Qoy təzə çay gətirsin. Tez ol, hə. Get. Ay, Tahir işləndə ki, Abdullah qardaş razı olub, elə sevindi mənim uşağım. Çoxdan ruh kimi gəzirdi evdə. Rəngi sifəti tamam açıldı. Tamam. Bizim qız da o cür. Siz hələ işləyirsiniz, hə? Hə, məktəbdə dərs saatım azdır. Elə evdə uşaq hazırlayıram. Ay qızlar, salla bəsdir. İşləməkdən heç danışmayın. Mənim o 3 dənə uşağım var ha. Elə mənim üçün böyük bir dənə işdir. İşlə eləmək istəmirəm. Tahir yoxdur evdə, hə? Yoxdur. Mələklə görüşməyə gedib. Doğrudan yadımdan çıxıb. Ay Mələkə, deyirəm, hər şeydən danışdıq. Amma əsas məsələ qaldı qıraqda. Toy məsələsini deyirəm, neyniyək? Nəsə bir gün müəyyənləşdirək də. Sizin ağlınızda bir vaxt var? Sözüm düzü yox. Elə bir dəqiq bir vaxtımız yoxdur. Amma məncə uzatmağın da vaxtı yoxdur. Elə sizli bizli bir gün seçək, qərarlaşdıraq. Nə deyirsən? Mən Abdullah ilə məsləhətləşəm, sən də Yaşarla danış. İnşallah bir gün oturaq, qərar verək. Hamı işin bilsin də, toy elə belə iş deyil axı. Çətin məsələdir. Mən açarım. Aç qızım, aç. Yaxşı. Mən də gedim. Gec oldu. Abdullah əsəbləşməsin. Yuxarı gedirsən. Yeməsən, icazə verməyəcəm. Otur. Yox, sağ ol. İnşallah bir başqa gələrik ailəli üçün. Yaxşı. Gəl səni yola salım. Gəl.
Salam. Mən fikirləşdim ki, qızımın yanında qalım. Sizin burada ne işiniz var? Kimdir bu? Qızım hardadır? Metanet. Metanet hanım. Gelin biz biraz söhbət eləyək, hə? Sonra danışarıq. Kızlar mənə bağışlayın da. Mən bir 5 dəqiqəyə gəlirəm. Eyb yox. Metanet xanım. Mən istəyirəm ki, könül barədə danışaq. Gəlin danışaq. Buyurun keçin. Qızınız barədə. Kızlar gəlirəm indi. Keçin. Bir dəqiqə deyəm. Gəlin. Nə oldu mənim qızım? Hardadır mənim qızım? Heç nə olmayıb. Heç nə olmayıb. Hər şey yaxşıdır. Könül də yaxşıdır. Mən özüm içəridə belə dedim. Sizin burada nə işiniz var, ha? Siz kim çağırıb buruzda? Vişnə, bu nə deməkdir? Qızım çağırıb sonra. Mən qızımla bir yerdə yaşamalıyam. Başa düşdün? Yaxşıdır sizin qızınız. Yaxşıdır. Heç bir çətinliyi də yoxdur. Hardan bilim ki, çətinliyi yoxdur. Öz gözümdən görməliyəm hər şeyi. Mən dedim yaxşıdır. Deməli yaxşıdır da. Gəlin mən sizi yola salım. Sən məni qova bilməzsən buradan, eşitdin? Dedim ki, mən qızımla bir yerdə yaşamalıyam. Onu tək qoya bilmərəm. Baxın. Keçən dəfə gəldim, nə dedim? Dedim ki, sizin qızınız o uşağa görə bu evdə yaşaya bilər. Və yaşayacaqdı. Amma sizin bu evdə yaşamağa yeriniz yoxdur. Niyə? Bu boyda evdir. Bu boyda evdə mənə qalmağa bir tikə yer yoxdur. Hə? Könül! Yaxşı. Könül! Yaxşı. Evdə qonağım var. Məni rüsvay eləməyin. Baxın. Harda istəsəz, kafedə, restoranda, çöldə, harda istəsəz, görüşüb danışaraq çox xahiş eləyirəm. Yalvarıram sizə, gəlin bura. Dedim ki, heç yerə getmirəm. Orada qalacağam. Qızım harda, mən də orada. Çay içirsiniz, Sevil birini də getirsin. Yo, mən getməliyəm. Almaz gəlsin, mən gedim. Siz Allah üzürlü sayın, heç Almaz özü də gözləmirdi bu qonağı. Yo, başa düşürəm. Amma qəribə adamdır. Xəbərsiz durub qonaq gəlir, özdə qalmağa. Ne diyeyim valla, insanlar cürbəcürdür də. Amma düşünmürəm elə bir şey olsun. Anadı da indi narahat olub durub gəlib. Qızı hamilədir, bir də hamiləliyi də çətin keçir. Qızı o boyda oyundan çıxanda da narahat olsaydı çox yaxşı olardı. Ne diyeyim valla. Mən gedim görüm nə danışırlar. Kızım, sen otur, heç yere gitme. Onlar özləri həll edib yoluna qoyarlar. Narahat ol. Metanet xanım çox xahiş edirəm. İndi çıxın gedin. Olmur, eyvallah belə olmur. Sen burada ne ediyorsun? Özü gəlib, deyir, burada qalacam. Dinleyecek. Ne danışsın sen? Ha? Burada kalacağım ne de? Ha? Ne danışsın sen boş? Səsini tonu aşağı sal, bu birinci. İkinci də
Almaz xanıma dediyimi sən də deyirəm. Qızım harda məndə? Abi bura bax. Boş-boş danışma, qızım harda məndə burada. Sənin burada yerin yoxdur. Da var 5-lə bir yığ çıx çölə. Yaxşı kurban oğlum, yaxşı oğlum. Biabır elime biz evdə qonaq var. Mama, sen burada neymişsən? Necəsən qızım? Yaxşıyam. Yaxşısan? Hı? İncitmirlər səni. Yox. Biz demək bu suallardan. Sən burada neyinirsən? Sən harda, mən də orada. Ama Könül. Sən çağırmısan mama bura? yo, mənim heç xəbərim yox idi. Bəstirin də. Eyni şey dedirtiriz mənə. Burada qalacağım qızımın yanında vəssalam. Şükürmə birincisi. Dava 5-lə bir yığ çıx çölə. Tamam. Yaxşı. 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 Amma getməmişdən qabaq Almaz xanımı iki kəlmə söz. Mama, səbirsən, gəl qalxaq. Yox. Nə demək istəyir? Nə demək istəyirdi o mənə? Nə istəyirsən sən? Nəyi bilməliyəm ki mən? Nə Yaşı məndən mi sən de? Adam kimi cavab ver də. Gördün neynədin? Bax özbaşlı hərəkətdə eləyəndə belə olur. Görün sənicə biabır eləyir. Biabır eləyir. Biabır dedim, yaxşı yadıma düşdü. Məlikə bizdə deyə gedim görüm nə eləyir. Papa, gözün aydın. Qaynanan da gəldi. Mətanəti deyirəm də. Yaxşı. Dur bir dənə çaydan zaten gətir də, cəyərim yandı ki. Çay baxdı deyə ya sus da. Yaxşı. Mən gedim. Çox yubandım. İnşallah Abdullah gəlməz. Ötürüm səni, gəl. Sağ olun. Sağ olun. Xeyir işdə görüşərik. Amin inşallah. Sağ olun, sağ olun. Sağ ol. Nə olar Məlik, üzürlü say. Üzün gördün də. Sənlik bir şey yoxdur. Eyb yox. Mən onsuz da gedirdim ya. Səndən bir şey xahiş eləyim. Abdullah qardaşı heç nə demə, hə? Onsuz da müvəqqət olan bir şeydir də. Yaxşı, amma başqasının eşitsə Abdullah lap sular. Ay, əməkliyin qızım. Sən deməsən hardan biləcək ki? Hə? Onsuz da bu arvad burada qalan deyil. Qızı bir balacı özünə gəldi, çıxıb gedəcək. Hı? Yaxşı demirəm. Ay, sağ ol. Oh. Onsuz da bizim uşaqlarımız axır vaxtlar zorla gülür. Heç olmasa daim olsun da onların da gülüşləri. Bax, bizim qızın Allah eləməmiş başına belə bir iş gəlsəydi, biz neyniyərdik? O dəqiqə gedərdik onların yanına. O da düzdür. Mövzu uşaqlara gələndə adam bilmir neynəsin. Neyse, salavat qal. Mən gedim olmaz. Gedim. Sən də toy məsələsini mütləq Abdullah qardaşla danış. Axşam yanında Yaşarla danışacağım mütləq. Yaxşı. Gəl. Gəl sən. Niyə elə baxırsan? Bakmıyor ya. Neçə günlük görüşmürük, ki görmə. Ona görə özümə söz verim ki, səni görən kimi etinə doyunca baxacaq. Çox baxsan doyarsan axı. Doymara. Səndən doyma olar. Ne oluyor? Ha? Nə bilim. Ürəyimə pis-pis fikirlər gəlir. Elə bilirəm ki, biz heç vaxt xoşbaxt ola bilməyəcəyik. Niye öyle danışırsan? Elə bilirəm ki, elə həmişə problemlərimiz belə çox olacaq. Her şey düzelir, narahat ol. Hə, əslində hər şey yaxşıdır da. Papam razıdır. Evdə sakitçilikdir. Hə.
Amma toyumuza qədər Tural yenə problem çıxartmasa yaxşıdır. Mən neçə gündür görüşmürük. İndi bunları müzakirə eləməliyik. Yaxşı da sevdəşmə. Sevdəşmə. Səni çox sevirəm. Mən də. Mən də nə? Sevirəm də. Düzəməli də. Yaxşı, yaxşı. Mən də səni çox sevirəm. Bu boyda pulun olacaq soks. Qulluqçusu da yoxdur bunun. Yoxdur. Bu boyda pulum olsaydı. Mətanət xanım, siz işləyirsiniz? Əlbəttə işləyirəm. Bəs burada qalanda işə necə gedəcəksiniz? Bu evdə mənim işimə bir xeyli yol var, ha? Baxma da maşın zad verirlər mənə. Aparıb gətirər. Ya səbir. Salam əleykum Yaşar müəllim, qardaş. Şey görün bura. Tezcə gəl. Allah. Gördük elədiyin işin axırı nə oldu? Sana lazım idi bu. Mən hardan bilim axı, ha? Hardan bilim ki, bu arvad gəlib oturacaq bizim evimizdə. Çünki bir iş görəndə normal düşünən birsəmiz, gördün nə qədər sırtıq adamdır. Mən başa düşə bilmirəm. Almaz, mən başa düşə bilmirəm. Niyə belə ağzı işləyirsən sən? Sən də düşməyin mənim üstümə. Mən nəvəmiz üçün yaxşı olsun istəyirdim də. Sən zəmi bastə. Nəvəm deyib mən başımı oynatmır yəni. Mən neyim, ha? Hardan biləydim ki, Tural belə qələt eləyəcək. Mən demişdim ona get, küçədə qalmışın qızı ilə seviş. Tural, bir səfər eləyirsən, sən 5 qatını elədin. Hə? Nə oldu axır? Ha? Axırı nə oldu? Sən onu madə. Get görüm sən onu evdən çıxarda bilirsən, yoxsa yox, get. Narahat olma. Mən bir şey fikirləşəcəm. Qoymayacağım, o burada qalsın. Nəsə olub? Mətanət xanım, görürsünüz ki, şəxsi söhbət eləyirik. Çıxın bayra qoyun söhbətimizi eləyək. Bilirəm ki, mənim söhbətim gedir. Çıxın bayra, qoyun söhbətimizi eləyək. Dediğinin üstünde dururam. Kızım harda, mən də orada. İstəmirsə ki, mən burada qalım. Kızımı da götürüb gedərəm, problem deyil. Turalda sözümü demişəm, Yaşar müəllim. Nə demisiniz ki? Özündən soruşarsınız. Tural, istənməz ikisilədir. Olmasa narahat eləyir, mən bilirəm. Məncə bunlar Turala hədə qorxu gəlirlər. Səni ant verirəm Allaha, qutar. Qutar bu söhbəti. Qutar. Öz başına verdiyin qərarların cəzasıdır da bunların hamısı. Nə yaxşı gəldin, Gəl bir film qoyun baxaq. Hansı filmə baxaq? Film hayındayım da mən elə. Nə olub, yaxşısan? Hə, çox yaxşıyam. Evdə nəsə problem var? Bu adamlar məni saymırlar da. Neyin irəm eləyim xeyri yoxdur, məni saymırlar.
Bəs o dəfə demədin ki, əlimdə kozur var istədiyim kimi? Mən bu Turala kozur keçir ki, harada görür cumur üstümə. O, mən başa düşmürəm. Bu Tural səndən qorxmaqdan üstünə niyə cümmür? Ha, elə onu demə də sən. Ha. Heç inanmıram restoranda mənə versinlər. Fırladı baxırda da atacaqlar. Sən də öldürmüsən, ki, xod getdi üstünə Tural, sən də çəkildin dala. Po! Tural mənim üstümə xod gedir. Özüm əl dəymirəm ona. Uşaqdır, balacadır da məndən. Hörmət eləyirəm. Ay sağ ol, hörmət edirsən. O da hörmət qalan adam deyil. Deməli, nə etmək lazımdır? Onun öz dili ilə danışmaq lazımdır da. Deyirəm, o boyda əlində kozur var, İstifadə elə də ondan. Deyirsən, mənə saymırlar. Deməli, gözlərini yaxşı qorxutmamısan da. Hə, düz deyirsən. Sən onların gözlərini yaxşı qorxutsan, bilərlər ki, Kamran kimdir. Kamran istəsə eləyər. Kamran heçdən qorxmur. Mən onsuz da heç kimdən qorxmuram. Mən onu bilirəm, onlar da onu bilməlidirlər. Ged onların üstünə. Gördüyün çox şey eləyir, dinən gedirəm deməyə hər şeyi. Lazım gəlsə, restoranı da alacaqsan, elə canlılarını da alacaqsan. Qoy bilsinə ki, Kamrana zarafat eləmək olmaz. Ha, izin ver. Görüm nə kinoya baxaq. Qoy nəsə qoy baxaq. Nə olur olsun. Bunu otaqda aç. Qapını açsan divara deyir. Bunu otaqda sənə veriblər. Bu tabut da iraq olsun. Mən deməmiş niyə gəlmisən bura? Olar qutardı sən başladın. Mən? Bəsdir. Bütün biabır elədin mən. Uşaqsadan mən. Az mən səni biabır eləmişəm. Sən məni biabır eləmişsən. Cəmaatın gözünün içinə baxa bilmirəm, məni. Çox mənə lazımdır burada qalmaq. Ürəyim gedir elə. Mən bəsdə söhbət fırlatma. Ağız bir qələt eləmişsən. Qaxıl otur yerində danışma. Deyirəm, qoy işimi görüm. Saf şeysən. 2 günə sən başvaladım. Göndərirlər üstümə. Mama, sən heç nə bilmirsən. Güya almaz istəsə, bizi küçəyə ata bilməz. Ata bilməz. Mən sözümü Yaşara demişəm. Almaz bizi qapıya atsa, onlar bilir nələr olacaq. Mama, sən mən heç düşünmürsən. Mən səni düşünmürəm. Az mən səni böyüdüm üçün iç zülmü çəkmişəm. Sən gidib otur 1000 dənə oyuna baxsın kimi mənim az. İndi mənə günahkar çıxartırsan. Mama, yaxşı da, yaxşı. Az bu nə da az divara üstümə gəlir. Bu nə da az. Az burada yer götürüb paltarlarımı hardan sıcayam mən? Gedək bax, çantalarımı da gətirmədiyim. Yox, az mən burada qala bilmərəm az. Mama! Üstümə gəlir, qaramat evdir. Tural, bayaq o arvad nə deyirdi? Hı? Nə? Nənə, bayaq o mətanət arvad nəsə demək istəyirdi. Gözümün içinə baxa-baxa dedi ki, Almaz xanıma sözüm var. Məndən mi nə demək istəyirdi? Axmağın biri də özündən söz qoşur. Məndən niyə soruşsan? Bəs kimdən soruşum, hə? Yəqin ki, sən bilirsən də. Yorma da adamı da. Qoy 5 dəqiqə oturmuşam da. Görürsən? Hı? Sən də bir-iki kəlmə sözdü də, nə olar? Çox rahatsan, Bax bu, mütləq bizdən nəsə gizlədir. Şeşli gizlətmirəm də, sən də bəsdir də. Tural, oğlum. Bizden gizlettiğin nasıl var bala? Varsa değil, düzünü de. Bu qutarda insan başladın, bəsdir də. Dedim heç nə gizlətmirəm də, yoxdur. Gizlətdiyim heç nə yoxdur. Şimdi belki nəsə var da de bala. Nə? Ben sürücü adamı. Dedim heç nə yoxdur da, başa düşmürsən sən? Nə istəyirsən məndən? 5 dəqiqə qoymurlar oturağı. Hara gedirsən, heç yerə getmə. İmkan verirsən ki oturum.
Gördün onu? Görsən? Səndən daha çox yaxındı da. Nə olar, heç olmasa qarşına qoy, soruş. Görək nə olub. O mətanət nə istəyir? Yaxşı, soruşaram. Belə yox, Biraz üstünə get. Səndən içini gizlətməz. Mütləq soruş. Yaxşı dedim də soruşaram. Oldu. Hə, yaxşı. Yaxşı danışarıq onda. Yaxşı da biraz da baxımızı sonra gedərsən. Yaxşı da, papa gəlib görər. Nişanlıyıq elə bil ki biz. Bilirəm, amma bilirsən də, papa xoşu gəlmir belə şeylərdən. Yaxşı da, yaxşı. Qızım, Mama Tahir də gedirdi indi. Salam Mələk xala, necəsiz? yaxşıyam bala. Mən də elə sizdən gəlirəm. Bilirəm, xəbərim var, mama demişdi. Elə ona görə də mən də Mələklə görüşdüm. Laf yaxşı. Sizin də qonağınız gəldi. Kim? Deyəsən gəlinin anası idi. Onun bizdə nə iş var ki? Qalmağa gəlib. Bundan sonra sizdə qalacaq. Elə dedi. Bəlkə səhv başa düşmüsünüz, o niyə bizdə qalır ki? Niyə səhv başa düşürəm? Özüm gözümlə gördüm. Nəysə, qızım, gəl evə gedək. Atan çıxar belə görə, yaxşı deyil. Mənə bir dəqiqə. Mələk xanım, icazə verin zəhmət olmasa bizə bir dəqiqəlik olar. Yaxşı, amma qızım, biraz tez gəl. Yaxşı. Mamaya qoyma papa ilə danışsın, yaxşı? Niyə ki? Danışmasın da lazım deyil. Niyə durduq yerə qanımız qaralsın? Mən gedim evə, görüm nə məsələdir, Yaxşı da, narahat olma. Danışarım. Yaxşı. Hələlik. Hələlik, get. Nə məsələdir yenə? Sən ürəyini sıxma. Bax görürsən, hər şey çox yaxşı olacaq. Nə yaxşı olacaq? Hı? Hər şey gün-gündən daha da pis olur. Bu arvadın gəlməyi lap pis oldu. Amma ürəyimi sıxan tamam başqa şeydi. Yenə nə oldu, nə var? Ey mətanət. Nəsə demək istəyirdi, nəyəsə işarə vurdu, bilmirəm. Dedi, gedirəm, qızımı da aparıram, amma Almaz xanıma nəyəsə sözüm var. Fikrim qaldırdı, nə demək istəyirdi, bilmədim. Sən Turaldan soruşardın da. Soruşdum da. Dedi, bilmirəm. Amma 100% bilirəm ki, uşağımı narahat eləyən nəsə var. Amma nə bilmədim. Bəlkə sən böyüdürsən Almaz. Allah haqqı böyütmürəm. Vallahi böyütmürəm. Mən kör deyiləm ki. Görürəm də, gözümün qabağında uşağım əməli baş qorxudurlar. Məndən də nəsə gizlədirlər. Vallahi bu işin içində nəsə var. Amma bilmirəm. Sən narahat olma. Bax görərsən biz bir yolunu taparıq, hər şey yaxşı olacaq. Gəl sən yola salım, gəlin. Gəl. Yaxşı yol sənə. Sağ ol. Özündə müğayət ol, get. Sağ ol, narahat olma. Nə əcəb birlikdə gəlirsiniz? Bir yerdəydiniz? Yox, qapıda qarşılaşdıq. Vəziyyət necədir orada? Yaxşıdır. Necə idilər? Nə danışdınız? Yaxşıdır hər şey. Qızı gördün? Qız? Nə qız? Evlərindəki qızı. Hə, yox, görmədim. Otağındaydı. Normaldır hər şey, hər şey. Necə normal? Niyə belə çətinliklə danışırsın? Ha, yorğunam Abdullah. Niyə gec gəldin? Başım söhbətə qarışdı. Yemək yemisən? Yox. Bir şey hazırlayarım.
Mama, çox sağ ol. Ataya heç nə demədin. Demədim, amma narahat oldum. O evdə kim nədir, nəçidir məlum deyil. Kim girir, kim çıxır, başım çıxmır. Şair. Sən gördün ha o qadını? Necə biri idi? Nə bilim, yersiz səmiyyət quran, yerini bilməyən bir insan. Gözüm su içmədi mənim ondan. Amma yenə də papa heç nə demədi, nə olar? Amma sonra bilsə vay halıma. Salam. Sağ ol. Necəsən? Sağ ol. Sen? Mən çox pisəm. Pisəm mən. Tural məni bax buraya yığıb. Yine ne olur başıma? Nə olacaq, Fürsət tapan kimi cümür üstümə. Elə bilir ki, mən səndən o restoran işini hədə qorxu ilə götürmüşəm. Sən oğlum, mən sənə qarşı elə hörmətsizlik eləyərəm. Ne istersen Kamran? Nə istəyirəm, Hə. Mən onu istəyirəm ki, bu adam məndən əl çəksin də, əl çəksin. Bu Turala bir qulaq burması ver də sən də. Böyüyü deyilsən, onu bir çimkir denə ki, abala otur yerində. Bu adam əl çəkmir, mənim yaxınlığımı. Mən bilmirəm, mən bu evə gəlin gəlmişəm, yoxsa kürəkənəm mən bu evdə. Allah'ın olsun, gedir gəlir cumhur üstüme, gedir gəlir şillə, gedir gəlir təpi. Belə şey olar. Kişiyəm, mənim də bir mənliyim var, adam bir qururum var mənim də. Cəmaatın içində arvadımın yanında ağzına gələni deyirəm. Belə şey olar, sən ola belə şey olar. İndi söz vermişəm, söz verməmişəm ki, hər şey aramızda qalacaq. O söz vermişəm, sözümün üstündə dururam da. Bu adam niyə mənim səbr kasamı doldurub daşdırır? İndi adamım aramızda mübahisə düşər, danışar, o deyər, mən deyərəm, o deyər, mən deyərəm, ağzımdan bir dənə söz çıxar. Söz çıxdı, aləm dəydi bir-birinə. Oldu da insanım, ağzımdan söz çıxdı. Neynəmək olar sonra? Məsəl üçün deyirəm. Mən demirəm indi gedib kiməsə nəsə deyəcəm. Məsəl üçün deyirəm. Heç ağzımdan çıxa da bilməm. Kişi kimi söz vermişəm, sözümün də üstündə duracaq. Amma sən də indi bir böyük kimi ona bir qulaq burması ver də. O adam nə qədər gəlir, yapışır yaxamdan əl çəkmir. Bəsdir də, bu nə qədər olar? Bir ona qulaq burması ver ki, əl çək. Düşsün də mənim yaxamdan. Bizə dəqiqə dayan. Bu dəqiqə mənim dərdim başımdan tökülür. Aranızda nə problem var, gedin özünüz həll edin. Məni bezdirməyin, də bezdirməyin. Qulaq burması ver. Mən kimə deyim, dərdim yemək ki? Nə olub ki, yaşarım? Ne olur? Hə. Get görəcəksin. Padruqondan get bir yaxşı bir ədləri çay iç evdə. Nə padruqu? Sənin neçə padruqon var ha? Başaram, onu deyirsənsə, mən elə heç onunla biz heç O bizim şəkilimizi çəkib sağa göndərən var ha. ha, O. Get. o burada nə eləyir ki? Annem. Kızının dalından gəlib güya. Necə qızım? Nə qız? Gel özümü diyeceğe koyma. Könülün anasını deyirəm. Hə, könlün anası, hə. Hə də, qızım. Hə. Niyə gəlib dedin? Demirəm qızına görə gəlib, sən nə gic-gic suallar versən, ha? Hə də, qızına görə qalıb, qızı hamilədə anası da gəlib bizimlə baş çıxdı dedi. Tural bəy məndə baş qoyub ki, baş qoyub Tural məndə. Gedim də mən də gedim görüm. Neynirlər onu, gedim. Baxım bir də.
Bu başqa məsələ. Bu otaqdır. Sən otağındır? Hə, məndən Kamranın. Ərin Kamran. Hə, sizin otaq orada sağda deyil, siz səhv gəlmisiniz. Çıxın. Mən səsab gəlməmişəm. Otağı bilirəm ki, mənimdir, amma mənim bu otaqdan xoşum gəlir. Bu otaq yaxşıdır, amma biraz əl gəzdirmək lazımdır. Xanım, əvvəldən mən qalmışam bu otaqda. Nəvəldən sən qalmısan, biraz da biz qalaq da. Siz nə danışırsınız? Deməli belə, beşiyi bax buradan qoyacağam. Buradan. Bildiyim qədərilə sən uşağın yoxdur, hə? Mənim qızım uşağı olacaq. Ona biraz havalı otaq lazımdır, belə oksigenli. Allah! Eyvan olmaq lap yaxşı oldu. Oksigen udarıq. Mənim də uşağım olacaq. Mənə də oksigenli böyük otaq lazımdır. Sənki neçədir, bizimki nağdır. Nə oldu da? Budur. Hə. Krasavçik. Bunda zövqüm var ha. Yox, amma pərdələr dəyişməyə lazımdır. Nə deyir bu? Baş çatmır elə, bir ağzına gələni danışır. Amma maraqlı bir oxşayır ha. Bayaqdan burada nə idamlısan? Niyə evə girmirsən? Niyə girim ki? Yo, onların gül üzünü görmək mənə xoşdur. Hı? İndi onlar var deyə evə girməyəcəksən. Neyniyək bəs? Hə? Neyniyək? Hədə. Ömrü boyu belə yaşayır. Hə? Nə var ki burada? Mən elə demədim. Almaz. Onsuz da sənə əsəbiyəm. Səni ant verirəm Allaha bəsdir. Sən gör bizi nə günə salmısan ki, bir gün sabah cəmadın ağzında saqqız olacaq. Və sənə xəbərin var bunun. Qurban olum Yaşar. Mən neynədimsə, bizim yaxşılığımız üçün elədim. Nə iş var o qadının izinə? Sən Yaxşı, gətirmirsən? qurban olum. Oğlum, mən niyə gətirirəm? Gözü gəlib. Gəlib də evə niyə Hə, salırsınız? qışqırırsan, Tahir, qışqırma. Tahir qışqırma, Tahir sakit dur, Tahir qarışma. Mən nə edirəm, səni gözünüzə girir. Söz də deyəndə mən səhv çıxıram. Nə səsin almışsan, hə başını? Ha? Nə qışqırırsan, hə? Yaxşı, qurban olum, yaxşı. O uşaq deyil. Nə də uşaq? Uşaqdır. Bir şey olmamış gəlib başlayan çıxardır da. Hə, adam balası kimi sözünü də görmünə deyirsən. Mən onu deyirəm ki, o arad bu dəqiqə buradan çıxıb gedəcək. Mənə dəxli yoxdur. Baş üstə Tahir müəllim, baş üstə. Hayır. Sən niyə mənə belə davranırsan, he? Başa düşmürsən ki, bu olanların hamısının mənim həyatıma təsiri var? Çox böyütmə. Mən böyüdürəm. Mən böyüdürəm hər şeyi. Abdullah dayının qulağına çatsa nə olacaq? Birdən yenə fikrin dəyişdi, hə? Hə, cəhənnəmə dəyişsin Abdullah dayısına bax bunun. Bilməmişdim, az sarır. Ben gene onun fikriyle oturup duram, Yaxşı yaşam, bəsdir. Ha, yaxşı da nə bəsdir. Yaşar, ha, yaşar. Abdullah səbləşər, Abdullah nə bilim nə deyər. Hə, cəhənnəmə səbləşsin. Hə, qızını vermir, belə cəhənnəmə versin. Onun da bir dənə qızı var, sən ölməyəsən, bilmir nə ağarsın. Ha, sağ başqa qız yoxdur. Yoxdur başqa qız. Mən mələyi sevirəm. Turanın o giz-giz hərəkətlərinə görə də sevdiyim qızı itirmək istəmirəm. Bəsdə sən canına, bəsdə. Buna düşük danışma. Sevirəm. Hə, bir qızdan ötəri çıxarmadığın hopqa qalmadı sən. Mənim? Səni. Mənəm yenə günahkar. Sənin oğlun da küçə qızın gətirdi qoy, dəvir içinə. Tahir, canın qıçı bütün yirsimi sənin üstünə tökərəm. Dur cəhənnəm ol. Dur cəhənnəm o gözüm səni görməsin. Dur cəhənnəm ol burada. Gör, hər vaxt başqa cür hərəkət eləmsin yaxı.
Mənə deyirdin, nə? Sən mənim ağıllı oğlumsan ha. Başa düşsən. Bilirsən nə var? Bundan sonra sənin ağıllı oğlun falan olmayacaq. Mən də ürəyim istəyən hərəkət eləyəcəm. Onu da görək nə olur. Tahir. Bax, Tahir! bax, bax. Kişinin ürəyi doluymuş ki. Sən niyə belə eləyirsən Yaşar? Hı? Bir uşağın üstünə bu qədər getmək olar? Ailəmizdə bir dənə Tahir deyə normal. Mən qoymayacağam. Qoymayacağam sən onun həyatını məhv eləyəsən. Qoymayacaqsan ha? Onda otur. Ağla. Bütün günahlar səndədir. Sən o qızı evə gətirəndə fikirləşməliydin ki, bilməliydin ki, sənin ailən yavaş-yavaş dağılacaq. Hə, xəbərim var bununla. Mənə qarşı böyük haqsızlıq eləyirsən. Ah, Sevil'in otağına gözüm tuttu. Böyle hoşum geldi ki. Ya ne oldu? Ne şımısmırığı sallamışsan? Mən düzgün eləmədim. Biz düzgün qərar vermədik. Canı oxşamadın da Allah könülə. Ay da bidat. Ama mən başa düşmürəm. Sən niyə belə hər şey qeyri-ciddi yanaşırsan? Bu mənim həyatım deyə başa düşürsən? Bu evdə heç kimin üzünə baxa bilmirəm. Mən utanıram. Bilirsən Almaz xanım hər gün mənə görə nə qədər söz eşidir. Bilsə hər şeyi. Biraz da bəkdən qışqır. Eşitsinlər, gəlsinlər. Aa, sən niyə narahat olursan ki? Qoy evin yesi narahat olsun. Özün elə para kelibir, ondan qeyriyyətisi yoxdur. Doğru elə bağırdı ki, doğrunun bağrı yarıldı. Nə doğru? Sən belə şeylər özünü yaxşı inandırırsan ha. Bu boyda şey nəyə lazım idi axı? Bax, nəyə lazım idi? Yaşar dedi mənə hər şey həll eləyəcəm də. Hər şey həll olunacaq sakitçiliklə. Lazım idi bunlar bizə. Az ona görə lazım idi ki, heç kəsə etibar eləmək lazım deyil. Başa düşdün? Aa. Hardan bilirsən ki, sənin başı oyun açmayacaqlar bunlar, hə? 2 günə başı allatmayacaqlar. Hardan bilirdin? Sən Allah, yaxşı da. Mafiya zaddılar. Həm də elə olsaydı, heç Tural mənə kömək eləyərdi, qoyardı uşağım ölsün də. Gördün nə qədər əlləşdi. Bas. Mən də deyirəm, niyə belə danışır? Qulağı doldurdu. Necə safsan, 2 kəlmə söz necə təsir altına düşürsən. Az inanma. Az Tural ancaq ailəsini fikirləşir, özlərini fikirləşir. Kimsən sən onlar üçün? Kim? Yox, mama, mən düzgün eləmədim. Bunlar hamısı ortaya çıxacaq. Of. Yox, sən düzələndə örsün. Ay. Az. Mənə bax. Biz deməyəndən sonra hardan biləcəklər? Az acından öldüm. Tut şu aşağı görə nə pişirə bilərsən? Dur. Qoymadı bir keyfin çıxartın buranı. Dur. Çıxart. Onsuz da 1-2 günüm var. Gördün sən elədikləri hörməti. Gördün qanacaqlar. Necəsən oğlum? Əlayam. Yaxşı da. Niyə belə eləyirsən? Özünü düzürsən, məni düzürsən. İnan ki, hər şey yaxşı olacaq. Nə yaxşı olacaq amma, nə yaxşı olacaq? Hə? Onsuz Turalın hərəkətlərinə görə Abdullah dayının xoşu gəlmir də bizim ailədən. İndi bu bir tərəfdən. Mələkə xala da belə qəribə baxırdı ya adamı, belə soyuq danışırdı. Yüzsaz xoşu gəlmirdi arvaddan. Həm də biabırsılıqdır da. Nə evlidilər, nə bir şey. Anası bir tərəfdən, qız bir tərəfdən gəlib giriblər evin içinə. Düz deyirsən. Mən də səndən razıyam. Amma bizim başqa çıxış yolumuz var, hə? Əgər o uşaq bizim nəvəmizdirsə... Hələ istəyik bilinmir. Hayda. Hayda, bizim elədiyimiz söhbətə baxaq. Yaxşı. Coxşum o dəqiqə. Nəvəmizdir, əlbəttə nəvəmizdir. Sadəcə nə mama? Sadəcə bəzi söhbətlər var ki, bax onlardan heç xoşum gəlmədi. Həm də narahat qaldım.
Deyirəm bəlkə sən durub gedəsən Turalın yanına, onunla biraz söhbət eləyəsən. Yoxlamaq üçün bir iki sual verəsən, hə? Hə. Turalın da ürəyi gedir də mənimlə dərdləşmək üçün. Bəs niyə oğlum, hə? Mənə heç nə demir. Atasına heç nə demir. Sevillə də heç danışmaz. Qalırsan bir dənə sən də, hə? Nə danışım mən Turalla, mama? Bax. O qadın bu evə gələndən nəsə şübhəli hərəkətlər eləyir. Həm də nəsə mənə demək istəyirdi. Amma demədi. Mən də bilirəm ki, onlar məndən nəsə gizlədirlər. Deyirəm sən gedəsən Turalın yanına. Qızla münasibətlər haqqında biraz söhbət eləyəsən, biraz sual verəsən. Hı? Mama. Balaca şahzadə. Mama. Bunları bilmək bizim ikimizə də lazımdır. Hı? Yaxşı. Ay sağ ol, dur. İndi Əlbəttə, isti, dur. yox da indi gəlmişəm. 5 dəqiqə dincəlim gedərəm də, nə olar? Yaxşı. Yaxşı. Sən mənim balaca şahzadəmsən. Gəl. Gəlmək olar. Gəl də nə icazə var? Necəsən? Sağ ol, sən necəsən? Belə də. Düzdür. Buyur. Hə, nə olub? Tural, Hı. bax, bizim əvvəldən münasibətlərimiz yaxşı olmayıb. Bir-birimizdən heç vaxt yola getməmişik. Amma mən istəmirəm ki, biz bir-birimizdən düşmənçilik eləyək. Bilirəm, bu o dəqiqə düzələn məsələlər deyil. Mən səndən düşmənçilik eləmirəm ki. Sən məndən düşmənçilik eləyəm, mən neynirəm ki? Amma buna səbəb olan sənin hərəkətlərin də. Nə istəyirsən Tayyip? Yükləməyə gəlmişsən məni? Yox, nə işləmək? Sən elə dedin deyə mən də elə deyirəm. Mənim istəyim odur ki, biz də başqa qardaşlar kimi bir-birimizə problemimizi deyək, dərdləşək. Ya mənim istəyim budur. Sən, nəzər bir şey deyim, çox otursan imam ondan. Dərdləşək zədbində qadın cümlələrdir. Bizə tuta bilmirəm, məsələn. Heç nə başa düşə bilmirəm. Dərdləşək zət nədir? Nə istəyirsən, nə bölüşmək istəyirsən məndən? Patro. Bu axırıncı problemdə. Bu mən sənin yanında olmadım. Heç demədim Tural necəsən, özünü necə hiss edirsən. Bəlkə səni incidən var, bəlkə səni qorxudan var. Nədənsə qorxursan, kimdənsə çəkinirsən. Narahat olma, mən heç kimdən qorxmuram, heç kimdən də çəkinmirəm. Və Sağal mama dedi ki, o qadın sənə nəsə deyib qorxudu baxı. Ben de diyorum bir saattir bu ne dostluq, qardaşlıq, nə dərdləşək, bölüşək, nə neyək. Dedin ki, mamon sən şpiyonluğa göndərib ki, məndən söz qopardısan, hə? Yox, nə mama, mən özüm gəlmişəm. Hə, yaxşı, yaxşı. Mamaya denən ki, sən bizə imkan versin, işdə mən rahat oturum da, işimi görüm. Olar? Çox sağ ol. Tural, danışmaq istəmirsən, dedin, danışmaq istəmirəm. Nəsə bəhanə eləməyə ehtiyac yox. Of, Tahir, of. Dur. Dur gel çocuğum, aman narahat olur. Dur gedib aparım səni evə, dur. Mamamız. Dur. Dur. Dur gedib dəftəşək. Gəl. Yemək bişirsən? Sos bişirsən? Soğan niyə datmısan buna?
Soğansız yemək olur. Olur, niyə olmur ki? Biz sozda soğan yemirik. Gərək soruşaydınız. Xanım, siz gedin zalda əyləşin, yemək hazır olanda mən sizi çağıracağam. Mən ürəyimdə arxır zalda otura bilmirəm. Bir qavvaya bu soğanları yığın, mən belə şey yeyə bilmərəm. Sən yeməyə sarkök tökəcəksən də. Yo, sarkök nə yaxşı olmur. Ayrı şey ola. Sən sarkökü qat ona, qat. At ona, at. Ha beləcə at. Soğanlara baxanda ürəyim bulanır. Yekə-yekə də doğrayıb. Adam baxanda ürəyi bulanır o ki qaldı. Soğanları. Ay xanım, nə edirsiniz? Yığıram deyirəm də. Bir adamdan soruşarlar da yirsən, yemirsən. Baxanda adamın ürəyi bulanır, öpkə qalsın. Nə olub burada? Hı? Olmaz xanım heç nə. Soğuz pişirib soğanları doldurub içinə. Bizdən soruşmaq lazım idi. Yirsən, yemirsən soğan. Biz yemirik soğan. Biz bəyənmirik. Gərək soruşaydı bizdən. Mətanət xanım, Bəli, buyurun. qonaq istədiyini yox. Tapdığını yeyər. Biz qonaq sayılmırıq. Biz bu evin sakinlərindən biriyik. Bizdən soruşulmalıydı. Bura baxın. Bu evin müəyyən qayda qanunu var. Əgər siz də bu evdə yaşayırsınızsa, o qayda qanuna zəhmət deyilsə əməl eləyin. Nə olar ki? Siz də o qayda qanunlardan biraz Turala öyrətsəydiniz, lap yaxşı olardı. Soğanları yığarsın. Qız, sən şişində başını soq qazan. Yaxşı, sakit ol. Yeməyini pişir. Özü bura bax. Gördün ki, özünü pis aparır. Səssiz qalmayı. Payını ver. Yaxşı. Hə, yaxşı yadıma düşdü. Yeməyi sarı kök atmısan? Yox. At. Biraz sarı kök at. Sən nə edirsən burada? Danışmalıyım sana. Yaşar çık gedin kimse gelecek. Könül niye böyle oldun? Niye sen benim sözüme güvenmedin? Hı? Niye güvenmedin sen benim sözüme? Ben senden ötürü her şeyi diyecektim. Ay kız. Yaşar hansı güvenden danışırsan? Ben sana hamile olduğumu dedim mənə inanmadın. Mənə hədə qorxu gəldin. İndi sən mənə deyirsən güvən hansı güvəndən danışırsan? Kız ben de insanım da. Ben hiç bak bilerekten sana neyse eləməmişəm. Ben seni incitmek istememişim. Başa düş. Kimse gelir. Turan sabahları senin benim yanıma getirecek. Mutlak gel ha. Etraflı danışalım. Yaxşı? Oo, mehriban düşmənlər. Nə yaxşı bir yerdəsiz. Evdədir ya ama. Evdədirlər, evdə olmağa. Siz nə əcəb qoşalaşmısınız belə? Başa düşmədim, qardaş deyilik. Qardaşsızsa qardaş olmağına. Amma axırıncı dəfə sizi bir yerdə nə vaxt görmüşəm, heç yadıma da gəlmir. Ne diyorsun ha? Ay, yenə gəldin üstümə. Mən də ağzımı açıb bir söz danışmayayım da. Olmaz da mənə danışma. Olmaz. Sen bu evde söz hakkın yoktu. Başa düştün mü? Yaxşı da Tural. Tural, mənlə danışığıva fikir ver. Ha fikir vermesem neyin yetsen
Ha, sən mənə fikir verməlisən, başa düşdün? Məndən danışanda tonuvu aşağı sal. Ha, mənim əsəblərimlə oynama, bu dəqiqə şillən qoyacam ağzının üstünə. Allah and olsun beynimi çöndərirsən ha məni. Ha, mənim əsəblərimlə oynama, bu dəqiqə vurub bunlar eləyəcəm səni. Tural yaxşıdır, yaxşı bəsdir. Ha, mən sənə hörmət eləyirəm. Ağzını dağıtma ya. Sən mənə hörmət eləyirsən. Sən kimsən mənə hörmət eləyirsən? Yeri geçişinə məşğul ol. Kuman bırak, bak bir dəqiqə vurul. Qabırğasını qıracam mən. Bu nə tərbiyəsiz, mədəniyyətsiz, qanacaqsız adamdır. Hə? Sabahın xeyir. Allah haqqı mən beləsini görməmişəm. Girib mətbəxə onu eləmə, bunu eləmə. Belə pişir, elə pişir. Əsəbindən partlayıram. Əlacım olsa qoynum tutub sürüyüb atarım küçəyə. Qoy Tahir gəlsin. Göndərmişəm onu Turalın yanına. Qoy biraz öyrənsin nə var nə yox. Bəlkə elə şey var ki, Tural bizə demir amma nə deyəcək. Bəyən. Bu səsdir. Ha? Başa düşmədim. Ne oldu burada? Başa düşmədim. Sən dedim ağıl ol. Sana dedim ağıl ol. Ne oğlum ha? Ne sesiniz atmışsınız ha başınıza? Ha? Ne olmuş uşaqlar? Görmüsən onu? Hey, Kamran, Tural, ikiniz de sesinizi kesin, kurtarın, bas ne ayıptır. Ona da hemen işte deme, ona da. Yaxşı kurtar. Angırma, angırma. Arbat. Yaxşı eləyirəm, yaxşı eləyirəm. Nə demək eləyirəm? Niyə deyəcəksən mənə? Sən mən şu peşman eləyirəm, ha sən ağzıma. Yaxşı girin. Sen o sana təpliğimin altına salar. Peşman eləyirəm, məsələn. Ay gelin gelin eve. Tural, sən ölsən deyirəm. Artıq əski danışasan, sən öl deyirəm, peşman eləyirəm. İt kimi sən, açarım hər şeyi tutarım. Sesini kes, sevgin olsun bir kiri görün. Gelin kesin eve görün, Sen gelin. kokup öldüresen bile. Basan o tarafa da, bildin? Üzür üstə məndən. Habəsdir da. Sən öl üzür üstə, yoxsa hər şey deyəcəm. Bir dakika hamız yanı. Neyim? Sen özür İstəmirsən ki? İstəmirsən ha? İstəmirsən. Almaz xala. Hop! Kamran kes sesini, kes! Kiri, bas! Çəkilirəm. Kəstin nə istəyirsən məndən? Çəkin namussuzum üstümə. Almaz xala. Turan sən yalan deyir. Çoğun o sevgilisi zat değil.